Ümidin qırıldı, ya itkin düşdü. Ey ümid səsini ayaq saxlayan, İlahi, göylərdən göz yaşı düşdü. Görəsən kim idi göydə ağlayan, Yeri sən bilirsən, göyün tərtəmiz. Mələklər yığılıb ay ışığına, Qəbirdə cücərdi bəlkə bəlkəmiz. Heç kimsə bənzəmir öz başdaşına. Hardasa bir şeytan yolunu azıb, Susuyub kiminsə qanını, Allah! Hərəsi boynundan bir şeir asıb, Şairlər yığılıb yanına, Allah! Daha yerimiz yox bu yer üzündə. Yola çax göylərə qəbir qazmağa. Nə qədər söz qalıb göyün üzündə. Gedirəm göylərə, şeir yazmağa.